Rusiya prezidenti Vladimir Putin ilin yekunları ilə bağlı mətbuat konfransında bildirib ki, Ukraynada mümkün prezident seçkilərinin təhlükəsizliyini təmin etmək barədə düşünməyə hazırıq. Putinin sözlərinə görə, Rusiya seçkilər zamanı təhlükəsizliyi təmin etmək üçün Ukrayna ərazisinin dərinliklərinə zərbələr endirməyəcək. Ancaq Kremlin sahibinin şərti var. Əgər seçkilər keçirilərsə, Rusiyada yaşayan Ukraynalılar üçün Rusiya ərazisində səs vermənin təşkil edilməsini tələb edirik. Görünür, Putin ümid edir ki, Rusiyada yaşayan Ukraynalıların səsi hesabına Ukraynada Yanukoviçə bənzər siyasətçini prezident kürsüsündə otuzdura biləcək və həmin şəxs Rusiyanın alçaldıcı şərtlərini qəbul edəcək. Bu sözləri politoloq Elxan Şahinoğlu qeyd edib. O vurğulayıb ki, Rusiyada yaşayan Ukraynalıların səsi prezident seçkisində həlledici olmayacaq. Rusiyanın Krımı və Donbasın böyük hissəsini işğal etdikdən sonra Ukraynada ruspərəst siyasətçinin prezident seçilməsi ehtimalı son dərəcə azdır. Rusiyaya yaxınlığı ilə tanınan Viktor Yanukoviç, Krım və Donbasdakı əhalinin səsləri hesabına prezident seçilmişdi. İndi həmin seçicilər Ukraynanın kənarında qalıblar və Ukraynada seçkilərin nəticələrinə təsir edə bilmirlər. Seçkilərlə bağlı Putinlə yanaşı, ABŞ prezidenti Donald Trump da Ukrayna prezidenti Vladimir Zelenskiyə təzyiq edir. Yəqin Putin kimi Trump da düşünür ki, Ukraynada prezident seçkisi keçirilsə, Zelenski ya namizədliyini irəli sürməyəcək, ya da seçkidə məğlub olacaq. Birincisi, Zelenski yenidən namizədliyini irəli sürüb qələbə çalada bilər və bu halda Ukrayna işğalçıya qarşı müharibəni davam etdirəcək. İkincisi, Zelenski prezident seçilməsə belə, bir başqası Donbasın tamamından imtina etməyəcək. Ekspert xatırladıb ki, Putin bugünkü mətbuat konfransında nəinki Donbas, Xerson və Zaporojyedən də imtina etmək fikrində olmadığını deyib. Putinin mətbuat konfransı zamanı arxasındakı xəritədə də Donbasla yanaşı Xerson və Zaporojyenin tamamı Rusiya ərazisi kimi göstərilib. Halbuki bu iki bölgənin təxminən 40%-i Ukrayna ordusunun nəzarətindədir. Nə qədər ki Putin hakimiyyətdədir, müharibənin dayandırılması real görünmür.